Azərbaycan milli komandasının baş məşqçisi Cəni Tebyazi və Neftçinin futbolçusu Keisuke Honda Ağdam'a səfər edib. Onlar Cümə məscidində olublar. Milli qəhrəman Qaraqabğ klubunun sabiq baş məşqçisi və futbolçusu Allahverdi Bağırovun məzarını ziyarət ediblər. İmarət stadionunda futbol oynayıblar. Baş məşqçi Ağdamda yalnız xarabalıqlar görə bildiyini vurğulayıb. Ancaq ümid edirəm ki, Qarabağ burada yenidən qurulan və yenilənmiş stadionda oynaya biləcək. Ağdamdakı bu mənzərə Yaponiyalı futbolçu da yəqin ki, Hiroşima və Nagasaki dağıntılarını xatırladıb. Atom bombası Yapon şəhərlərinin necə yerlə yeksan etmişdirsə, 30 illik Erməni işğalı da Ağdamı eyni vəziyyətə salıb. Amma yarım müdafiəçi tezliklə şəhərin də, stadionun da bərpa olunacağına ümid edir. Dünən Bakıda Qarağəvə qarşı oynadım. Əslində Qaraqabx klubu ev oyunlarını indiki olduğum yerdə, Ağdamdakı İmarət stadionunda keçirməli idi. İnanıram ki, burada futbol yenidən oynanılacaq. Deyə Keisuke Honda sosial şəbəkə hesablarında səfərlə bağlı təəssüratlarını bölüşüb.